Salam dəyərli izləyicilər, kanalıma xoş gəlmisiniz. Əgər siz də belə xırçıltılı xiyar turşusu hazırlamaq istəyirsinizsə, mütləq videonu axıra qədər izləyin. İki kilogram xiyarı yaxşıca yuyuruq. Soyuq suyun içərisində ən azı 2 saat, ən çoxu 12 saata qədər gözlədirik. 2 kilogram xiyarı hazırlamaq üçün dərin bir qazanın içərisinə 8 stəkan su, 2 stəkan üzüm sirkəsi, 4 çay qaşığı limon duzu, 4 xörək qaşığı adi duz və 2 çay qaşığı yumru qara istiyo tökürük. Həll olana qədər qarışdırıb qazın üzərinə qoyub qaynadırıq. Xiyarların ön və arxa hissəsini çox az kəsərək götürürük. Xiyarla birlikdə bankaların içinə 4 baş təmizlənmiş sarımsaq, 1 miqdar dəfnə yarpağı, 3 ədəd içi təmizlənmiş ortadan bölünmüş biber, 6 ədəd acı biber, 1 dəstə şüd istifadə edəcəm. Ümumi ölçüsü 680 qram olan, yəni hər kəsin 700 qramlıq banka kimi tanıdığı belə bankalara xiyarlarımı yığıram. Alt hissəsinə bir neçə budaq şüydü qatlayıb qoydum. Üzərinə xiyarları şaquli formada yığdım. Ara hissəsinə biberin yarısını və acı biberi qoydum. İçinə sarımsaqlardan 4-5 diş atdım. Xiyarları sıx yığmağınız elə də vacib deyil. Əgərsə bankanın üzərində yer qalıbsa, o zaman xiyarlardan yarı hissəyə bölərək üst hissəsinə yığmaq olar. Zövqdən asılı olaraq şüydün yerinə cəfəri də istifadə edə bilərsiniz. İçinə qoyduğum ərzaqları artırıb və ya azalda bilərsiniz. Bu şəkildə bankamızın biri artıq hazırdır. Digər bankanı yığmaq üçün xiyarları üfüqi istiqamətdə yığıram. Bu zaman daha xırda xiyarlardan istifadə edirəm. Ara hissələrinə biber, dəfnə yarpağı, şüyüd və sarımsaq qoyuram. 2 kilogram xiyarı 700 qramlıq belə 6 bankaya yerləşdirdim. Suyumuz artıq qaynamağa başlayır. Qaynayan suyumuzu isti-isti bankaların üzərinə tökürük. Xiyarların üstünə çıxacaq qədər su tökmək lazımdır. Son olaraq dibinə çökən qara istiyotları yığaraq bankanın üzərinə qoya bilərsiniz. Yenidən qazın üzərinə 1 litrə yaxın böyük bir qazanda su qoyuruq. Bankaların ağzını bağlamadan sadəcə üstünə qoyaraq suyun içinə yerləşdiririk. Təxmini olaraq 4-5 dəqiqə ərzində qaynayan suyun içində bankalar qalır. Daha sonra çıxarıb ağzını əvvəlcə əks tərəfə, sonra bağlanan istiqamətə doğru sıxaraq bağlayırıq. Suyun içində qaynatmaya da bilərsiniz, amma daha gözəl alınması üçün qaynatmağınız məsləhətdir. Bankaları bu şəkildə bağladıqdan sonra yan çevirərək, yaxşı olar ki, adyalın arasında qoyub soyumağını gözləyin. Əlinizi qapağın kənarlarına sürtərək bankanın suyunun axıb-axmamağını yoxlamaq lazımdır. Hazırlandıqdan 5 gün və yaxud 1 həftə sonra artıq tutmalarımız özünə gəlmişdir və yeməyə hazırdır. Bu tutmaları 1 həftədən 1 ilə qədər saxlamaq mümkündür. Dadı heç dəyişməyən, yumuşalmayan, xırçıltılı, içində suda olmayan bu xiyarları sizin də qoymağınızı tövsiyə edirəm. Peşman olmayacağınızdan əminəm. Kəsib əlimdə sıxmağıma baxmayaraq, içindən qəti olaraq su sökülmür. Bu qədər dəyərli izləyicilər, videonu bəyəndiyisəniz bəyən tuşuna basmağı, kanala abunə olmağı, yeni videolarımdan xəbərdar olmaq üçün zınqrov işarəsini açmağı unutmayın. Videonu paylaşsanız və kanalımı dostlarınıza məsləhət etsəniz, mənə böyük bir dəstək olmuş olarsınız. İzlədiyiniz üçün təşəkkür edirəm.